Amerika'nın Milli Kosmik Agentliği NASA, James Webb tərəfindən göndərilən fotoları yayımlayıb. Qafqaz Info xəbər verir ki, ilk dəfə olaraq kainatın rəngli fotoları çəkilib. Fotolar Amerika Prezidenti Joe Biden'a göstərilib. Ağ evdə baş tutan tədbirdə Biden'a böyük ekranda ulduzları və qalaktikaları əks etdirən foto şəkillər nümayiş etdirilib. NASA rəhbəri Bill Nelson Prezidentə izah edib ki, fotoda kainatın çox kiçik bir hissəsi öz əksini tapıb. Siz digər qalaktikaların ətrafında parıldayan qalaktikaları görürsünüz, deyə Nelson izah edib. Məlumat üçün qeyd edək ki, bugün Amerika'da Bakı vaxtı ilə saat 18:30'da canlı yayımda Webb teleskop tərəfindən çəkilən digər rəngli fotolar da yayımlanacaq.